İstəmək Havaçarşı haqqında məlumat verəndiniz? Ocaq şəhər sakini Məmməd Ömürvət Məmmədoğlu. Biz Məmmədoğlar ailəsi 8 nəfər ailə üzvlərimizlə birlikdə 1992-ci il 25-dən 26-sına keçən gecə ermənilər Xocalıya növbətə hücum etdilər. Ailəlikcə bizim evimizi ailəlikcə ermənilər tərəfindən girov götürüldük. Girovluqda olduğum müddətdə iki qardaşımın və atamın erməni məzarlığında başları kəsildi. Özüm ayağımdan yaralanmışam, anam kürəyindən yaralanıbdı. Həmin iki gündə mənim qardaşımın 10 yaşı tamam olurdu. Orada ermənilər mənim atamın və qardaşlarımın başlarını kəsmişdi. Sonra oradan bizim əsirlərdən çağırmışdılar ki, yalnız onları götürün bir qırağa, bir kənara çəkin. Onları biz bildikdə ağlaşırdı orada. Onlar bildik ki, qardaşımın doğum günü dedi ki, bəs siz bizim atamızı, qardaşlarımızı öldürmüşsünüz. Bunlar qardaşıma dedilər, sənə hədiyə verəcək. Avtomatı verdilər ki, bu qardaşıma. Avtomatı verdilər ki, atarsan bizi. Dedi, hə. Həmin iki gündə bütün əsirlərin gözü qarşısında avtomatla bunun əlinin içindən güllələdilər. Baxmayaraq ki, bu işgəncələri verdikdən sonra bu uşağın əli qanlı-qanlı keçin üstündə olan dəm çayın ikincisində olan çayı uşağın əlinin üstündə döndülər. Bunlar işgəncələr verdikləri işgəncələrdən zövq alırdılar. Onlar bizə insanlığa xas olmayan işgəncələri verirdilər orada. Bir həftə orada erməni zülmündən qarşılaşdıq. Sonda bir həftədən sonra ermənilər tərəfindən döyüşüb ölmüş bir zəncinin meydindən 80 nəfər azərbaycanlını dəyişdilər. Həmin o 80 nəfərin içində mənim ailə üzvlərimdən də 5 nəfərimizi buraxdılar. Amma atamla iki qardaşımın erməni məzarlığında başları kəsildi, onların nəşləri bizə verilməyib bu günə kimi. Beş bir yerdə heç bir yadigaran yerimiz yoxdur. Hər il Xocalının dövmündə gəlirik. Xocalı abidəsinin qarşısına, Şəhidlər xiyabanında naməlum qəbirlərin üstündə ziyarət edirik. Ailə üzvləri adları var mıdır? Bəli, atamın var, qardaşlarım. Göstərərəm, problem yoxdur. Gəlin göstərəm. Mənim ailə üzvlərimdən Məmmədov Məmməd Rəhimoğlu. Ondan sonra Məmmədov Söhbət, hanı bir dəqiqə tapım ki, Məmmədov Məmməd Rəhimoğlu, bu atamdır. Ondan sonra Məmmədov Söhbət Məmmədoğlu, sonra burada aşağıda var Məmmədov Möhlət Məmmədoğlu. İki qardaşım və bir atam şəhid olur. Onu da mən əlavə eləyim ki, biz erməni zülümünü daha da əvvəldən tanımışıq. 1988-ci ildə Qərb Azərbaycanın Göyçə mahalına məcburi köçkün düşən zaman böyük qardaşım 1973 təvəllüdlü Məmmədov Sərvəri faciəvi şəkildə çayda boğulub ölərək şəhid verib Xocalı şəhərinə pənah gətmişik. Xocalı şəhərində də erməni zülmünü yaxından tanımış ailəmizin silah tutanları son günə qədər Xocalının müdafiəsində durublar. Ölənlərinizə rəhmət, siz sağ olun.